Rusiya hüquq mühafizə orqanları aydınlaşdırıb ki, Rövşən Lənkəranskın 2016-cı ilin yazında Moskvada güllələnmiş göyərti kralı Canpolad Şamiloğlunun qisasını almaq üçün öldürüblər. Virtualaz.org bildirir ki, bu barədə Rusiyanın hüquq mühafizə orqanlarındakı etibarlı mənbə məlumat verib. Mənbə bildirib ki, Rövşən Caniyevin İstanbuldakı qətli Rusiya Federasiyasının kriminal dünyasında güc bölgüsünə təsir etdiyi üçün onun ölümünün araşdırılması ilə bu ölkənin xəfiyyələri də məşğul olublar. Operativ əməliyyat yolu ilə onlar bu cinayətin üstünü praktiki olaraq açmağı bacarıblar. Canpolad Şahinoğlunun qətli araşdırılarkən məlum olub ki, onu aradan götürülməsi üçün qanuni oğru Rövşən Caniyevin qruplaşmasından 2 killer cəlb olunub. Həmçinin xəfiyyələr aydınlaşdırıblar ki, Canpoladın aradan götürülməsi tapşırığını onunla münaqişədə olan Lənkəranski şəxsən veribmiş. Xatırladaq ki, Canpolad Şamiloğlunun qohumları və silahdaşları da öz araşdırmalarının gedişatını eyni nəticəyə gəlmiş və Lənkəranskidən qisas alınacağını bildirərək barəsində ölüm hökmü vermişdilər.